Ölsəm əgər, el keçirər yas mənim. Həccə gedən həcilərin şahıyam. Həccə gedirsənsə, qulaq as mənim. Mərəkəyəm, möcüzə məddahiyam. Möcüzə göstərmək olub xas mənim. Gəl əlxuzu, denilə qulaq as mənim. Ölsəm əgər, el keçirər yas mənim. Bəzi paxıllar məni nandan bilir. Bilmirəm onlar bunu hardan bilir. Bağda olan gülləri bağban bilir. Bağban açar, bağda göy atlas mənim. Gəl oxucu, dinlə qulaq as mənim. Ölsəm əgər, el keçirər yas mənim. Aləmə dərman da mənəm, dərd də mən. Ər də mənəm, mər də mənəm, mərd də mən. Xalqa siyaslar verərəm mərd də mən. Mərdi çıxardan, obuzar tas mənəm. Gəl oxucu, dinlə qulaq as mənəm. Ölsəm əgər, el keçirər yas mənəm. Olmuşam alim, ədəbiyyatda mən. Qalmaram ömrüm boyu söz altda mən. Köhnə karol, köhnə tuzan qartda mən. İstədiyim vaxta gələr pul mənə. Gəl oxucu, dinlə qulaq as mənə. Ölsəm əgər, el keçirər yas mənə. Gəl oxucu, dinlə qulaq as mənə. Ölsəm əgər, el keçirər yas mənə. Ölsəm əgər, el keçirər, yas mənə.